Azərbaycan, Türkiyə, Avropa ölkələri arası layihənin həyata keçirilməsi üçün 3 mərhələli planlaşdırma aparılıb. Birinci mərhələdə istismar müddəti başa çatan və işğaldan azad edilən ərazilərə ən yaxın məsafədə yerləşən 330 kilovoltluq Ağcabədə və İmişli yardım stansiyaları genişləndirilərək yenidən qurulacaq. Qız qalası, Xudafərin və yeni tikiləcək günəş elektrik stansiyasının sistemə inteqrasiyası məhz Cəbrayıl enerji qovşağı vasitəsilə olacaq. Eyni zamanda Cəbrayıl enerji qovşağına Ağcabəddən və İmişlidən 330 kilovoltluq xətt çəkiləcək. 1000 meqavat yük götürmə qabiliyyətinə malik Cəbrayıl enerji qovşağının inşası nəticəsində Qarabağ və Şərqi Zəngəzurun yeni yaradılan ötürücü elektrik şəbəkəsinin etibarlılığı və dayanıqlılığı artırılacaq. Cəbrayıl enerji qovşağı tikildikdən sonra buradan Zəngəzur dəhlizi vasitəsilə Naxçıvana elektrik xətlər çəkiləcək və bununla da uzun illərdən sonra Naxçıvan Azərbaycanın ümumi elektrik sisteminə qoşulmuş olacaq. Elə ikinci mərhələdə Naxçıvanın ölkənin əsas enerji sistemi ilə əlaqələndirilməsi üçün Cəbrayıl Qovşaq yarımstansiyasından Zəngəzur dəhlizini keçməklə Muxtar Respublikanın Şaxtaxtı kəndinə 330 kilovoltluq ötürmə xətti çəkiləcək və 330 kilovoltluq Şaxtaxtı yarımstansiyası çəkiləcək. Üçüncü mərhələdə Naxçıvandan Türkiyəyə 230 kilometr məsafədə 2 dövrəli 400 kilovoltluq elektrik verilişi xətti çəkiləcək. Cəbrayıl yarımstansiyasının rəqəmsal idarə etmə sistemi yaradılacaq. Mövcud layihələrin yarımstansiyaya inteqrasiyası ilə bərabər gələcəkdə ərazidə genişlənmə imkanları nəzərə alınmaqla əlavə əsas və köməkçi qurğuların yerləşməsi də nəzərə alınacaq. Səkinə Hacıyeva, Pərviz İmranoğlu, ASTV Xəbər.